Salam əzizləyicilər, hər birinizi xoş gördük. Bugün mənim tort tortu hazırlayıram. Bunun üçün əvvəlcə ballı tortun kojlarını hazırlamışam. Ballı tortun hazırlama qaydası səhifəmizdə olduğu üçün yenidən hazırlayıb sizləri bezikdirmədim. Bu cür gözəl, yumşaq, hündür kojları hazırlayandan sonra arasını kremləyirik, krem çəkirik. Hər tərəfinə bolluca, bu bizim də kremimiz. Qaynamış malakolu, yağlı bir kremdir. Kremimizi çəkdik, kojlarımızın arasına. Daha sonra ən üst hissədən isə qaymaq krem hazırlamışam. Qaymaq kremdə səhifəmizdə yeni hazırlanması var. Ən üst hissədən qaymaq kremimizi hər tərəfinə çəkirik. Hər tərəfinə çəkdikdən sonra maska xamırından belə bəzəklər hazırlamışam. Bəzəklərimizi kənar əvvəlcədən hazırlayıb qurutmuşuq. İndi isə tortumuzun kənar hissələrini yerləşdiririk. Gördüyünüz kimi kənar hissələrini bəzədikdən sonra bu cür güllər, suni güllər yerləşdiririk. Künc tərəfdən, hər iki künc tərəfdən güllərimizi yerləşdirdik. Daha sonra qırmızı rəng maska xəmirindən belə ürəklər kəsmişəm və bəy gəlinimizin adını yazmışıq. Onları da əvvəlcədən yazıb qurutmuşuq. İndi isə tortumuzun üzərinə yerləşdiririk. Gördüyünüz şəkildə əvvəlcədən qurutduğumuz maska xəmirlərini yerləşdiririk tortumuzun üzərinə. İndi isə jelinin içərisinə zəri rəng əlavə edib güllərimizin üzərinə bu cür edirik. Bunu etdikdə güllərimiz daha da gözəl görsənir. Və indi isə həmən yazılarımızın üzərini bu cür boyadıq. Gördüyünüz kimi daha da gözəl görsəndilər. Və belə muncuqlar götürmüşük. Onları da tortumuzun üzərinə yenə də yerləşdiririk, səpirik bu cür. Daha gözəl görüntü bəxş etsin tortumuza. Artıq kənar hissələrini də bəzədik sarı rənglə. Kantin boyadı, şirniyyat ləvazimatları olan yerdə satırlar. Artıq muncuqları da hər tərəfinə səpdikdən sonra bizim tortumuz hazır oldu. Onu qeyd edim ki, tortumuzun kənar hissəsinin maskadan qurutduğumuz bəzəklər çox da xoşuma gəlmədi. Bir-birinə uyğunlaşmadığı üçün yenidən bu cür bəzəklər edib hər iki tərəfini də eyni etdik. Yuxarı hissəndə, aşağı hissəndə. Əgər tortumuzun bəzəyi xoşunuza gəldisə, like edin, öz dəstəyinizi bildirin, abunə olun, şərhlərinizi yazın. Tort ustası olmasam da evdə həvəskaram. Əgər bəyəndisə, bir daha hər birinizə təşəkkür edirəm. Dəstəyinizi əsirgəməyin. Çox sağ olun.